dağın ağırlığı düzlərə düşür. Dağ öz varlığı ilə düzə borcludur. Fəsil fəsillərə, ildə illərə, atəş buza, buz atəşə borcludur. Nazsız gözəl, gözəlsiz naz ölüdür. Sazsız aşıq, aşıqsız saz ölüdür. Sözsüz şair, şairsiz söz ölüdür. Söz şairə, şair sözə borcludur. İsmət qadınlığa, qadın ismətə. Qeyrət kişiliyə, kişi qeyrətə. Dünyanın varlığı iç məhəbbətə. Məhəbbət də görən gözə borcludur. İnsanı yaşadır əməli adım. İnsandır dünyanın kamil evladı. Dünya öyünməsin bizsiz dünyanı, biz dünyaya, dünya bizə borcludur. Dünya öyünməsin bizsiz dünyanı, dünya bizə, biz dünyaya borcluyuq. Dünya bizə, biz dünyaya borcluyuq.